Xalq Hərəkatının təşkil elədiyi bu mitingdə bu möhtəşəmliyi görüb, sevincimdən, həyəcanımdan ola bilsin ki, mənim hal-hazırda sizə elan eləyəcəyim bu sənəddə nitqimdə bəzi qüsurlar olar, ona görə də əvvəlcədən sizdən üzrxahlıq eləyirəm. Ya Qarabağ, ya ölüm! Ya Qarabağ, ya ölüm! Təşəkkür edirəm İlham bəy. Ben İlham bəy Aslanoğlu'nun dediğini əlavə eləmək istəyirəm. Heç vaxt sülh yolu ilə həll etməyə imkan verməyəcək deyən adamın özü indi hardadır? Və bu adam heç nə bilmədiyinə görə heç vaxt sözündən istifadə eləyib. Heç vaxt sözünü heç kəs heç zaman işlədə bilməz. Vaxt Allahın nəzərində və nəzarətində olandır. Vaxt müminin atıdır, Allahın sevgili Rəsulu deyib. Ona görə də bu məsələni deyən adam öz vaxtını özü ilə götürüb çoxdan çıxıb gedibdir. Bu məsələnin həlli yenə də Azərbaycan xalqınındır. Təşəkkürlər, Gür Mahmud bəy. Mütləq və mütləq elə bir şərait yaranacaq, elə bir şərait yaradacaq ki, öz naziriniz sizi cəzalandıracaq. Cəzalandırmasa əgər, elə bir şərait yaradacaq ki, İlham Əliyev nazirinizi cəzalandıracaq. Yox, əgər İlham Əliyev də cəzalandırmayacaqsa sizi, elə bir şərait yaradacaq ki, hamınızı bir yerdə cəzalandıracaq. Eşq olsun sizə, eşq olsun vətən eşqi ilə yaşayanlara, eşq olsun Azərbaycan, bayraq, dövlət, millət, ümmət naminə çalışanlara. Eşq olsun Azərbaycan gəncliyinə. Thank you.